Azərbaycanlı iş adamı Mübariz Mənsimova aid olan Palmalı Şirkətlər Qrupunun Məmməd Əmir Rəsulzadə adını daşıyan gəmisində qəza hadisəsi baş verib. Gəmi bir neçə gün bundan öncə Rəsulzadənin adı altında dəniz sularına çıxmışdı. Baş vermiş hadisə sosial şəbəkələrdə əsas müzakirə mövzusuna çevrilib. Qəza barədə fikir bildirən əksər şəxslər hadisənin təsadüf yox, təxribat olduğunu deyirlər. Nos saat getdi. Ha şey çağırın da dedi onun adı. Vanı şey. Starfomanı gedin qalxın yuxarı trafiki çağırın deyən gəlmişdi bizə. Hanı qurtarması da hanı bunu gəlsin kömək eləsin da buna da. Bu gəlib dağıtdı bizi ki bu. Gedin qurtarmağa çağırın şeylə gəlsin çəksin bu gəlib indi buranı da qozun bu eləyəcək. Yukarıdan Hasan kaptan çeksin. Buradan da çekin. Hasan kaptan çeksin. Çekirəm, çekirəm. Kurtarmanı çağırın. Trafikli çağırın gelsin keylesin. Gəminin adı nedir ha? Gəminin adı. Gəminin adı nədir? Vay, vay, vay. Ha bizim kreş yoxdur, başı təkər məkan heç nə yoxdur arxada da. Vay, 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 vay. Şey eləyə bilmir. Daha belə rulunu sağa fırada bilmir ha o. Çək, çək, cıra-cıra gəlir. A bax sepə boş balanı. Boş bal getsin sepə baxsın. Sepi də qırarlar ha. Gedin baxın sepə tez. Yakıra baxın, yakırı qırı bilər. Ay gəmi batır. Hə? Gəmi də batır, təsəkkür. Bu? Yox, bu bizimki. Hardan batır ha kişi? Sən də Nosotru. Ha ki, oyun çıxadı burada. Ha ki, sən də interes adamsın. Ha ki, sən qulağı sıxma. Ha bu. Ha ki, sən qapıda bu qarla ki, də. Ha ki, səs üzü kəsmə. Bəsdir, naibdir. Ne olur be ya? Dəli bak, hara gəlir başqa. Bu, daha Yakır sepe olur bizi iliştirip bizim sepe ye. Olabilir. Ratsa anı. Ratsa'ya getir. Ratsa anı, ratsa. Oğlu ise iliştirip be gemini. Ha, iliştirip o gemini. Abi bu çekilir de olsun. Gemini iliştirip de.